Günün çıxmağına baxma. Buralar soyuq olur həmişə. Yenə narahatsan, mənə gələm. Demədim ki, bir də görüşməyək. Hı? Burada danışmağımız belə səhvdir, İsmail. Bırax qolumu. Buraxmıram. Bırax dedim. Ömrümün axırına kimi buraxmayacağım. Gecdir, İsmail. Nəfəs alırıqsa heç nə üçün gec deyil. Deyirəm ki, gecdir, de çıx get. Getmirəm. Dedim, gedəcəksən. Heç vaxt getməyəcəm. Deyirəm, zəhləm gedir, çıx get. Mən də səni sevirəm. Sevmə. Niyə? Çünki xəstəyəm. Nə xəstəsi? Xərçək. Xərçəngi. Nə danışırsan? Həkimlər 6 ay vaxt qoyub. Zarva deyirsən də, hə? Hə, Leyli? Ölürəm, İsmail. Nə ölmək, gedək həkimi görək, nə deyirlər, bu boluş olur. İsmail. Yoxlatdırmışıq. Hər yerdə analizlərin cavabı eynidir. Sən mənə xəyanət eləmsən. Mən o uşağı qəbul edə bilmərəm. Deyirəm axı, mən sənə xəyanət eləməmişəm. Mən özüm də təzə öyrənmişəm. Və mənə deməmsən. Deyəcəydim də, ölkə. Nə vaxt deyəcəydin? Nəysə. Başım ağrıyır. Bunlara qulaq asmaq istəmirəm. Yaxşı, mən neyin imindim? Atım uşaq çölə. Bilmirəm.
Amma o uşaq bu evdə qalsa, mən burdan gedəcəm. Kər, söhbət balaca uşaqdan gedir. Sən istəsən, başa düşüb qəbul eləyərsən. Bizim öz uşağımız olacaq. O bizim uşağımız deyil. Bir şey olmaz. Nəsə... Bu dəqiqə o qədər müasir şeylər var, metodlar var, nə bilim, sağalırlar da. Gör, hansı dövrdə yaşayırıq biz. İstəmirəm ki, məsə yük olum, İsmail. Niyəməyə görə o qədər pul töksünlərə? Həm də yaxşı bilirik də hamımız. Güya kimlər bu xəstəlikdən canını qutarıb ki? Ha, nə danışırsan sən? Leyli, sən sağalmalısan, eşittin məni. İsmail, niyə axı az qalmış ömrümü xəstəxana dəhlizlərində keçirim? Mən də istəyirəm də günəşə baxım, evlərə baxım, sevgi dolu yaşayım. Yaşa da, mən sənə nə deyirəm, get yaşa. Sev, istədiyin həyatı yaşa. Döyüş axıra kimi. Leyli, axıra kimi. Mənim Leylimə heç nə ola bilməz. Oturub duracaqsan həmişə burada. Baxacaqsan bu o dənizə, o evlərə. Həmişə burada, o günəşdə görəcəksən. Eşitdin mi? Mənim Leylimə heç nə ola bilməz. Bax, yaxşı bax. Bax ki, görəsən, mənim qızım sənin əlindən ölüb. Sən olmasaydı, onu yaşayırdı. Gülzar xanım, niyə belə eləyirsiniz, ha? Elə bilirsiniz, mən asandı. Mənim aman zaman tək bircə qızım var idi. Gözümün ağı qarası bircə qızım. Atası tez rəhmətə getmişdi. Onu tək böyüdürdüm. İşləməyə qoymadım. Qorxdum ki, gözümdən harasa gedər, nəsə olar ona. Onu qoruyurdum. Amma sənin əlində öldü. Gülzar xanım, bilirəm, ürəyiniz yanır. Nə bilirsiniz? Məni asandı. Sevinç, mənim ailəmə nə olubsa, sənin ucbatından olub. Sənsən günahkar. Arif də sənə görə öldü. Səndən evlənməsəydi, o sağ idi. Nədir? Bəlkə düz demirəm. Gülzar xanım, xahiş edirəm, bəsdir. Hər şeyin günahkarı sənsən. Bax. Bax və vicdan əzabı səni boğsun. Üç uşağı necə yetim qoydum, bax. Düz danışmırsınız. Mənim heç bir günahım yoxdur. Hər şey sənə görə oldu. Sənsən günahkar. Bəsdir. Sənsən günahkar. Yalvarıram, bəsdir. Sənsən günahkar. Bəsdir. Yalvarıram, bəsdir. Bəsdir. Ha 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 ha!
Aha, Cəmilə. Narahat olma, sən o evdə çox qalmayacaqsan. Mən onunla danışaram. Gec-tez o da razı olacaq. Qayıdıb gələrsən evimizə. Yaxşı qızım, sonra danışarıq. Narahat olma. Zəngləşərik sonra. Özündən müğayət ol qızım. Sən düzələmirsən. Nəyi düzələmirəm? Sən gedəndə Cəmilə balaca uşaq idi. Necə böyüyüb xəbərin yoxdur. İndi də qayıdıb gəlmirsən ki, qızımı qoymayacağım, sevici yanında qalsın. Cəmilə mənimlə qalmaq istəyir. Sən onun beynini doldurursan, anasına qarşı çevirirsən. İndi nə edeyim? Sən kim eləyim? Razı olun ki, mənim qızım gəyib başqasının evində yaşasın. Ama qəribə adamsan, heysən. Sevinc ora ərə gedib, ailə qurub. O qələt eləyib gedib. Öz onun gedməyinə sən razılıq vermisən. İndi gəlib burada oturub mənə ağıl öyrədirsən. Abi, uşağı bu işlərə qatma. Mən görürəm ki, sən dayanmaq istəmirsən. Amma hara kimi getmək istəyirsən, başa düşmürəm. Nə istəyirsən? Əlbə çək. Mən özüm biləm, nə edirəm. Özdə sən bu işə burnuvu soxma, bildin? Anasın gəl, mən ağıl öyrədir. Çox sağ ol, götür. Leyli, mən maralanacağım, sabah gedək həkimə, yaxşı? Leyli. Bilmirəm də, İsmail. Leyli, söz dedim mən. Pula görə də narahat olma. Yerin dibindən də lazım olsa tapacaq o pulu. İsmail. Burada niyə dayanmasan? Keç otur. Ya, Rəylə xala, mən biraz işlərim var, getməliyəm. Çox sağ ol, Leylini gətirdiyin üçün. Qızım, necəsən? Ağrımırsan? Yaxşıyam. Gedim biraz sonunda. Yaxşı, get qızım. Leylini tək qoymadığın üçün çox sağ ol. Leyli mənə danışdı hər şeyi. Belə də dərd olar. Pis olmayın, yaxşı olacaq inşallah hər şey. Narahat olmayın da, indi həkim taparıq, nə lazımdırsa eləyərik. Sağ ol, Aybala. Yaxşı həkim tapmışıq, amma... Yazıq, bala. Ömrü boyu bir gün görmədi, indi də... Leyli xala, ölmüşəm mən, Leyli də. Sağ ol, Aybala. Sağ ol ki, Leylini tək qoymadın. Yaxşı, mən gedim. Yaxşı olar inşallah. İnşallah.
olur? Nə çox vaxt gəlmişsən? Gəl, otur. Otur, yavrum. Otur, otur, otur. Bir nəyə məsələ var? İstədim sənə deyəm. Mənə iş təklif ediblər. Xalam uşaqları restoran açıb. Orada deyirlər, gəl administrator işlə. Bəyəm, sən kafe işlətmirsən? Onu inəcəsən? İşlədirəm, bu pekarını bağlayandan elə bir qaraz olağa düşmüşəm. İşlərim getmir, deyəmə? Getmir. Abalan, bir əsə səbr elə də. Hər şey birdən bir olmaz ki. Mən ki, səbirdən keçib evi. Nə qədər səbr eləyim, mən? Acından ölə, nəzən səbr eləyəcəm, mən? Yaxşı, daha nə istəyirsən elə də. Get işlə. Nə deyim? Bir dənə də məsələ var. Bu restoran şəhərin mərkəzindədir. Deyirəm, şəhərə yaxın yerdə bir dənə ev tutaq. Onsuz da bu ev yiyəsi ilə yola gedmirik. Mən burada işləyirəm. Nəzakət, sən işlə meyvə çək ehtiyac olmayasın. Sən nə danışırsan? Sən istəyirsən ki, indi mən işdən çıxım, oturum evdə. Gör, mən neçə ildə işləyirəm. İstəmirəm. Evdə niyə oturursan ki? Mən pul qazanacaqam, Ay, istirahat elə də, dincə. Mən başımı pişirmirəm. Mən işdən çıxan deyirəm. Nəzakət, qulaq as. Ağa Ali, indi mənim işim var. Mənim başımı qatma. Sonra danışarıq, yaxşı. Gəl. Yaxşı. Evdə danışarıq da. Selcan. Bax. Bu babadır. Bu da nana. Bu da... İsmail! Atası üşüdmüşsən? Eşitmədim. Nə olub sənə? Dadaş. Eyli... Xərçəng. Dedi sənə. Bir
Bilirdin, dadaş. Dadaş, bilirdin sen. İsmail. Ne İsmail, dadaş, bilirdin sen. Niye demirdin? İsmail, el istemirdi sen bilesen. Abi bu ne hareket daha, ne istemirdi? Ne, bu ne hareketti ki? Ne ansar ansar da yazak bunu. Ha? Niye demirdin dadaş? Abi böyle şey gizleder adam. İsmail, başa düş de. Neyi başa düşüm ben? Neyi başa düşüm? Ölür ya kız, ölür, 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 ölür! Niye belə eləyirsən? Elə bilirsən bizə asandı. Atanla mən özümüzə yer tapa bilmirik. Gecələr gözümüzə yuxu getmir. Müalicəyə başlayaq. Hər şey yaxşı olacaq. Olmayacaq. Hamısı elə eyni sözləri təkrar eləyirsiniz. Qızım, qurban olum sənə, belə demə. Bəs necə deyim? Nə söz deyirəm, qabağına bir söz gətirirsən. Qurban olum sənə. Biz istəyirik sən müalicə olunub tezliklə sağalasan. Çox şey istəyirik sən mi? Niyə bizə əziyyət verirsən? Niyə bizə də əzab verirsən? Onsuz da müalicənin xeyri olmayacaq. Rahat bıraxın, heç olmasa həyatımı yaşayayım. Sən nə danışırsan, Leyli? Bu nə deməkdir? Hə? Cavab ver görüm, bu nə deməkdir? Ana. Nə ana, nə ana? Müalicə olunmaq istəmirsən? Ölmək istəyirsən? Heç kim də heçinə deyil? Mən istəmirəm siz o qədər pul xərcləyəsiniz. Sən nə danışırsan? Hə? Sən fikirləşmirsən ki, sənə bir şey olsa biz nəyin yərik? Mən necə yaşayaram? Bilmirsən ki, məni bu həyata bağlayan ancaq sənsən. Sən olmasan mən nəyin yərəm, hə? Mən də özümü öldürüm, Leyli. Cavab ver də, mən də özümü öldürüm. Malıcı olunmaq istəmirsən, hə? Yaşamaq istəmirsən, onda nə istəyirsən elə? Necə istəyirsən elə? Eşit etsən mənə. Mən səni çox istəyirəm, onu. Səni çox istəyirəm. Çox gözlətmədim səni. Belə də, biraz gözlətdim. Bağışla. Allah bağışlasın. Deyirsən, işdən kənara çıxa bilmirəm, ona görə gəldim səni burada görüm. Əcəb elədin, amma düzü biraz üşüdüm. Özün necəsən? Belə də, heç bilirəm ki necəyəm. Niyə, nə olub axı? Axırıncı dəfə hər şey yaxşı idi səni görəndə. Ailənin birləşdiyindən danışırdın, xoşbəxt görsənirdin. Xoşbəxt görsənirdim. İndi nə oldu bəs? Bilirsən, əslində elə bilirsən ki, hər şey dəyişib, ümid var. Amma zaman keçir, görsən ki, heç bir şey dəyişmir. Daha pis olur. Səni belə məyus görəndə qrup yoldaşımdır, Elmar.
Salam. Salam. Yaxşı. Mən gedim. Get. Şad oldum. Evdə nə var mı? Bildiyin kim? Sevinc nə deyir? Nə deyəcək? Keçən dəfə sənin dediklərimi dedim, əsəbləşdi. Heç bilmirəm ki, nəyəyim. Təzyiqin qalxıb yenə. Başım ağrıyır. Yemək yiyəcəksən. Birazdan yiyərik. Leyla hanı? Otağındadır. Həkimlə danışa bildin? Nə qədər pul istəyir əməliyyata? Deyir, əməliyyat mütləq olmalıdır. Əvvəldən də 5000 istəyir. Tapmaq lazımdır o pulu. Evi satdığa qoy. Vaxt itirmə. Nə qədər pul verəcəklər ona? Nə verirlər, versinlər. Qızımız əməliyyat olunsun, sonrası Allah kərimdir. Yaxşı. Selcan, bu nədir? Mən təzə yığışdırmışdım. Kömək elə mənə yığışdıraq buranı. Gəl kömək elə, tez ol. Nə olub, Ülkər? Niyə uşaq üstünə qışqırırsan? Mən gördüm ki, biraz dağıdıb evi ona görə. Dağıdıb da yığışdır. Uşaqdır da, nə olacaq ki? Özünü yığışdır, Ülkər. Eşidirsən məni? Nə olub ona? Görmürsən, uşaq bir balaca buraları dağıdıb, səsi götürüb ailəmi. Nə olar, yığışdırsın da. Mən illərdir nə var üstündəyəm, ey? Yazıq uşaq onsuz da bu evdə sıxılır. Bizim də onun anasından nə fərqimiz oldu? Gəl. Fırr elədi. Gəl, balamızın, gəl. Heyasız. Burada ne inirsin? Ne olup İsmail? Leyli. Xərçəngdi. Necə yəni xərçəngdi? Sevinc, mən nə eləməliyəm indi? Sağalmalıdır o. İsmail. Sən narahat olma, oğlum. Bu sahədə çox yaxşı həkimlərimiz var. Lazım olsa ilə bir dəqiqə danışarım, onu apararıq ora. Sevinc. Hə, İsmail. Sağala bilər. İsmail, bizim əlimizdən nə gəlirsə onu eləyərik, yaxşı? Sevinc,
Sağla bilər. İsmail. Allah büyükdür oğlum. Mən elə bu dəqiqə zəng eləyərəm. Tanıdığım həkimlərin biri ilə danışaram. Narahat olma. Alo. Doktor, salam. Bu Sevinç həkimdir. Axşamın xeyir, Ali. Abadın xeyir. Ağali, bugün biraz əsəbi idim, üzülü sor. Problem yoxdur. Sağ ol, İsmail. Xoş gəlmişsin. Çox sağ ol. Ümid yoxdur, nə deyəsən? Ümid biraz axır vaxtlar narahatdır, ona görə gəlmişim. Heyf. Mən də dedim, gəlim oyuna biraz söhbət edeyim. Kitablardan elə söz deyir ki, valla, adamın ürəyi açılır. Belə ürəyin istəyirsə, apararam sən bizə qonaq. Söhbət edərsiniz, ümid də sevinər. Olar, yaxşı olardı. Onda nömrəni götürüm. Olar. Hə, Elmar. Buradayam mən. Sən haradasan? Hə, yaxşı. Necəsən, Elmar? Sağ ol, sən necəsən? Yaxşı olasan. Görüşmək istəyirdin. Nəsə olub? Hə, Elçin. Bu yaxınlarda ədalət əminlə bir adam görüşüb. Nəsə işlə bağlı. Sonra sən görüşmüsən ondan. Kim idi o? Adı nə idi? Niyə soruşursan ki? Mən özüm də adamı görmüşəm. Sadəcə olaq bilmək istəyirəm, mən tanıdığım adamdır ya yox. Adı nə idi onun? Elmar, incimə. Bir söz deyəcəm. Sən bunları Emilə görə soruşursan? Yox, Elçin. Emilin bura heç bir dəxli yoxdur. Sadəcə olaraq bilmək istəyirəm, o adam mən deyəndi ya yox. Adı nə idi onun? Vaqif. Nəsə belə, Vaqif. Vaqif? Hə, Vaqif, Vaqif. Sən onu tanıyırsan ki? Hə. İndi mənə maraqlıdır, onun ədalət əminə nə iş olub? Bilmirəm. Nəsə iş çevirirlər. Mən sadəcə olaraq onlardan sənədləri qəbul edirdim. Və salam. Başqa heç nə? Yox, heç nə. Aynı, sən görmədin ki, hara getdi? Mən hardan görüm, ay Fərid? Güdürəm onu. Götürmür, Gəldim. Xoş gəlmişsin, Mükər. Gəl keç. Gəl, qızım. Gəl, görüm. Keç, görüm. Nə olub, Ülkər? Hə? Mən evimizə qayıtdım.